İran vatandaşı pasiyentimiz yaxınlaşıb yanımıza. Bizim pasiyentdə problem nədir? İmplantlar qoyulur və bunlar Azərbaycan bazarında olan implantlar deyil. Yəni Azərbaycanda satışı ilə məşğul olunmur. Hər hansı bir firma bu implantın satışı ilə məşğul olunmur. Biz burada implantların üzərində işləməli olduq. Çünki pasiyent İrana qaydası deyil. İmplantların üzəri üçün zirkon hazırlamışıq. Və biraz fərqli yöntəmlərlə işləmişik. İndi bir baxaq ona. Deməli biz zirkon hazırlamışıq. Zirkonu da indi göstərəcəm. Və açaq bunları. Bunları bir açaq, bir baxaq nə var burada. Sağalma başlıqları da açırıq bunları. İmplantlarımızın yerləri gözəlcə sağalır. Bir fikir versək. Və dediyim kimi burada abatmentlər bağladıq. Abatmentlərimiz bunlardır. Belə gözəl şəkildə bağladıq. Zirkondan hazırlanmış. Pillələri də gördük ki, diş ətinin üstündə. Gözəl şəkildə hazırlandı və bura zirkon dişlər hazırladıq. Zirkon dişlərimiz də budur. Körpü olaraq 3 dənə. 2 implantın üstünə 3 ədəd zirkon körpü qoymuş olacaq. Belə. Belə şəkildə, gözəl şəkildə getdi. 2 genik bağlayaq. Burada diş ətinin altında görsək, bu hissədə görsək, burada körpünün altında sementi üçün axın yerləri də var. Sementi birinci təmizləyərkən sementi üçün axmağa yerlər qalmalıdır. Əks halda gedib bu implantın böyrü başına dolur ki, o da implantlar üçün dediyim bəla əmələ gətirir. Düz bağlayın, ağzı düz bağlamayıb. Düz bağlayaq. Aha. Var, tam oturur. Tamamən hamısı bir qustadır. Yəni hamı dəyir, gözəl çeynəyəcəkdir bu hissəyinə. Xeyirli uğurlu olsun deyir pasiyentimizə. İmplant sementidir. Xüsusi, yəni sırf implant üçündür. Bu implant sementləri əsasən hamısının üstündə temporar yazır. Yəni müvəqqətidir. Bunu ürəyimiz istəyən vaxt açıb çıxartmam. Mən bol sement elədim. Bu qədər sementə ehtiyac yoxdur. Göstərmək üçün elədim. Çünki mən arxayınam ki, bizim bu implantların ətraflarına bu sement getməyəcək. Ondan arxayınam. Amma nə də olsa biraz azaldıq. Yəni, bunları ürəyimiz istəyən vaxtı bu implantlardan bu körpünü qopartmaq üçün bunlar müvəqqəti sementlər olur. Yəni, qiymətli sementlərdir, amma müvəqqətidir. Aha, şimdi sementi qoyaq. Sementimizə fikir versək, ətrafa sıçrayır hamısı. Aha, ətrafa, körpünün altından ətrafa sıçrayır. Alayım, bağlayın rahat. Tak, tak. Və bu sementləri təmizləyik. Sementlər artıq, bərkiyib və hamısı yana da sıçrayır. Siz illər keçir, sonra görürsünüz ki, implantların böyründən qanamalar, şişkinliklərə ən çox bu sementlə bağlı olur problem. Belə aralı eləyəndə artıq orada sement qalmır, getmir ora. Yuyula bilir, yəni bu yuyulan konstruksiya edirik bunu. Bu konstruksiyaların diş ətinə nisbəti 3 cürdür. Bir var belə yuyulan, altı aralı olan. İkincisi toxunan, yəni yalnız çöl tərəfdən belə toxunur, arxa tərəfi yəni aralı qalır. Üçüncüsü isə yəhərə bənzər, yəni yəhər kimi tamamen buradan da içəri tərəfdən də oturur. Yəhərə bənzər konstruksiyalar hamısı ziyanlı konstruksiyalar deyərdim. Əlaxüsusda implant üstü konstruksiyalarda, əgər vintsiz konstruksiyası, sementlənən konstruksiyası birbaşa ziyanlı bir konstruksiyadır. Toxunanlar qismən idarə edir, onlar adətən ön dişlər üçündür. Amma belə yuyulanlar çox gözəldir. Bunları heç kəs görmür, bunları kompleks eləməyə dəyməz, bunların kaprizini eləməyə dəyməz. Sür.